Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Ümid Partiyasının birinci sədri, mavini Ənvər Ağazadədir. Ənvər bəy, xoş gəlmişsiniz studiyamıza, salam edirsiniz. Ənvər bəylə biz yenə də bu həftənin davamlı olaraq mövzusu olan referendum barəsində danışacaq. Eyni zamanda referendum haqqında Ümid Partiyasının düşündükləri və tutacağı yol və istiqamət barəsində danışacaq. Əvvəlcə Ənvər bəy, onu öyrənmək istəyirdim. Ümid Partiyasının bu konstitusiya olan dəyişikliklərə, referenduma münasibət necədir? Buyurun. Çox sağ olun Kamran bəy. Sözsüz biz bir neçə mövqeyimizi bundan bağlı ifadə etmişik. Partiyamızın sədri də mətbuat vasitəsilə ifadə edir və üzvlərimizə də bundan bağlı müəyyən informasiyalar, məlumatlar vermişik. Biz bu referendum keçirilməsinin bir mənalı əleyhinəyik, təklif olunan qanunların, maddələrə, əlavələrin keçirilməsinin əleyhinəyik və referendumda da bizim mövqeyimiz, biz aktiv boykot mövqeyi tutmaq haqqında qərar vermişik. Yəni, biz referendumun əleyhinə təbliğat aparacaq, amma bu təbliğatın təşviqat qrupu yaratmaq formasında olmayacaq. Bilirsiniz ki, siyasi partiyalar haqqında qanun da bizə imkan verir ki, siyasi partiyalar öz ideyalarını, mövqələrini ictimaiyyətə çatdırmaqda azadlar, sərbəstlər. Biz də bu qanuna istinad edərək referendumun boykot olunması və əhalinin, referendumda iştirak edəcək seçicilərin gedib bu təklif olunan dəyişikliklərə yox deməsinə çağırış edəcəyik və bundan bağlı bütün üzvlərimizə tapşırıqlar verilib və üzvlərimizlə, yerli rayon şöbələrimizdə bu istiqamətdə təbliğatla məşğul olacaqlar. Ümid Partiyasının sədri İqbal Ağızadə mətbuatı açıqlamasında bildirmişdi ki, bir qədər əvvəl referendumla bağlı ondan mövqə öyrənmək istəmişdilər və bildirmişdir ki, biz Konstitusiya Məhkəməsinin qərarından sonra buna fikir bildirəcəyik. Yəni, bu bir qədər fikir yaratmışdı ki, İqbal bəy və yaxud da ki, Ümid Partiyası Konstitusiya qərarına ümid edirlər. Belə bir ümid var idi mi? Yəni, ümid ediriz ki, dəyişikliklər, yəni Konstitusiya Məhkəməsi bunu geri göndərəcək. Yəni, belə bir ümid var idi mi? Əslində, elə belə bir ümid yox idi. Əslində, İqbal bəyin açıqlamasının əsas mahiyyəti ondan ibarət ki, biz partiya kollegial idarə etmə orqanıdır. Düzdür, sədrin, nizamlarının səlahiyyətləri var partiya adından danışmaq. Amma biz partiya haqqın, referendumla bağlı partiyada bir müzakirə aparılmadan, qərar qəbul etmədən sözsüz ki, sədir də birbaşa mövqeyini ifadə edə bilməzdir. Sözsüz ki, İqbal bəy nizamnamənin tələblərinə uyğun olaraq müzakirə aparılandan sonra partiyanın mövqeyinin necə olacağı haqqında qərar. Biz artıq bunu rəis heyətində müzakirə etmişik. Rəis heyətindən əvvəl bizdə Mavinlik İnstitutu var. Mavinlik bunu bir neçə dəfə müzakirə edib və müxtəlif fikirlər səsləndirilib və yekun qərar ondan ibarət olub ki, biz bu referendumda aktiv boykot yolu tutaq və bu formada iştirak edək. Bu barədə mən sizdən bir qədər geniş danışacağım, amma əvvəlcə istəyirəm bir başqa suallarımı verim. Yəni, dediniz ki, o həmin vaxta qədər müzakirə etməmişdiniz bunu və Konstitusiya Məhkəməsinin qərarından sonra da bir xeyli vaxt keçib. Yəni, haradasa bir 10 gündən çox vaxt keçib. Bu vaxta qədər niyə müzakirə etmirdiniz bunu? Yəni, önəmli bir şey hesab etmirdiniz, Ənvər bəy? Yox, biz dəfələrlə bir müzakirə etmişik. Yəni, partiya daxilində mən fikrimdə bildirdim, mavinlikdə bu dəfələrlə müzakirə olunub, rəis heyətində bir neçə dəfə də müzakirə olunub və müxtəlif fikirlər səslənib və bu müzakirələrin yekun olaraq biz artıq qərar qəbul etmişik və biz təxminən bu Konstitusiya Məhkəməsinin qərarına bir gün sonra biz artıq qərarımızı verdik ki, aktiv baxıq. Həm də bir məsələni də qeyd edeyim ki, burada bizim partiyanın mövqeyinlə yanaşır, digər partiyalarla da danışıqlar aparılırdı, vahid bir təşviqat qrupunun yaradılması ilə bağlı. Yəni, ona görə İqbal bəy konkret bir mövqe ifadə etməmiş. Yəni, bir neçə də bununla bağlı digər partiyaların rəhbərliklərlə də görüşlər olub və nəticə ondan ibarət ki, artıq digər partiyalarla birlikdə təşviqat qrupu yaratmaq ideyası alınmır və biz də partiyamızın mövqeyini bu formada ifadə etmək qərarına gəlmişik. Aktiv boykot. Bəli. Bu nə deməkdir, nə inəyəcəksiniz və hansı istiqamətli işlər aparacaqsınız? Buyurun. Deməli, seçki məcəlləsinin tələblərinə görə referendum əleyhinə hər bir şəxs, siyasi partiya, təşkilat, qurum əleyhinə və lehinə təbliğat aparmaq imkanına malikdir. Yəni, bu seçki məcəlləsi tələbləri burada aktiv
belə deyək, açıq təbliğat və lehinə və əleyhinə təbliğat varmaq üçün təşkilat qrupları yaradılmalıdır və təşkilat qruplarının yaradılması respublika üzrə təbliğat aparmaq və müəyyən bir dairə üzrə təbliğat aparmaq imkanları verir. Məsələn, müəyyən bir dairə üzrə təbliğat aparmaq üçün 500 nəfərdən ibarət ən azı 500 nəfərin birləşdiyi bir təşkilat qrupu yaradılmalıdır. Amma bütövlükdə respublika üzrə təşviqat aparmaq üçün isə ən azı 2000-dən nəfərdən ibarət bir təşəbbüs qrupu formalaşdırılmalıdır. Bu üstünlükləri bu cür təşəbbüs qrupları sonradan 40.000, ən azı 40.000 seçicinin etibarlı imzasını yığıb Mərkəzi Seçki Komissiyasından qeydiyyatdan keçməlidir və sonra təbliğatda iştirak etməlidir. Və bunun da bircə üstünlüyü televiziyada efir vaxtının verilməsidir. Biz xeyli müzakirə aparmırıq. Güman etmirik ki, yəni bu əvvəlki təcrübələrə də əsaslanır. Məsələn, son parlament seçkilərində deputatlığa namizədlərin efir vaxtı verilmədi. Biz güman etmirik ki, bu referendumda da təşkilat qruplarına efir vaxtı verilsin. Və ikinci, mən bayaq qeyd etdiyim kimi, bizim siyasi partiya təşkilatı və siyasi partiya haqqında siyasi partiya haqqında qanun bizim fəaliyyətimizin tənzimlənməsini ortaya qoyur. Yəni bu qanun əsasən biz hər hansı bir məsələ ətrafında fikir mübadiləsi apara, təbliğat apara bilərik, ideyalarımızı yaya bilərik və biz bu qanundan istifadə edib və aktiv boykot yolunu tutduq və biz referendumun əleyhinə təbliğat apara biləcəyik. İlk növbədə biz bütün üzvlərimizə, yerli şöbələrimizə, yerli şöbələrin rəhbərlərinə bununla bağlı tapşırıqlar vermişik referendum əleyhinə təbliğat aparsınlar seçicilər arasında. Mahiyyətini izah etsinlər, bu dəyişikliklər bizə nə verəcək, bu dəyişikliklərin fəlsəfəsi, mahiyyəti nədən ibarətdir. Bilirsiniz ki, bu referendum çox tələsik bir addım kimi atıldı. Hətta heç Milli Məclisdə belə müzakirə olmayıb. Düzdür, Konstitusiyaya görə Prezidentin səlahiyyəti və Milli Məclisin səlahiyyəti var ki, referendum haqqında qanun layihəsi təqdim etsinlər. Amma bu dəfə Milli Məclis tətildə olduğuna görə Prezident belə bir layihə təqdim etdi və Konstitusiya Məhkəməsi də rəy verdi. Amma geniş bir müzakirəsi aparılmayıb. Mən tam əminəm ki, vətəndaşların böyük əksəriyyəti referenduma çıxarılan layihənin, burada təklif olunan dəyişikliklərin və əlavələrin böyük əksəriyyətindən xəbərsizdirlər. Və referendum haqqında qanuna görə də, əgər artıq referendum vaxtı təyin olunubsa, təklif olunan layihədə heç bir dəyişiklik aparıla bilməz. Və biz baxırıq bu layihəyə, çoxlu burada dəyişikliklər, hətta təqdim olunan dəyişikliklərin dili aydın deyil. Ümumiyyətlə, bu dəyişikliklərin edilməsi ölkənin inkişafına, demokratik inkişafına, iqtisadi inkişafına və təhlükəsizliyinə heç bir xidmət göstərmir. Və bu bütün bunlar sadəcə hakimiyyəti bir əldə cəmləşdirmək imkanı yaradır prezidentə və parlamentin səlahiyyətləri xeyli burada azaldılır. Mən bir misal deyim ki, Amerika Konstitusiyasını qəbul edəndə onlar bir neçə suallar qoymuşlar. Birinci sual, biz necə edək ki, daha çox insanın bilik və bacarığından, fikrindən istifadə edək qərara qəbul edən vaxtı? Və biz necə edək ki, səhv edəndə onu düzəltmək imkanlarımız olsun? Və bu, daha çox insanın bilik və bacarığından istifadə edib, fikrindən istifadə edib qərarlar qəbul etmək üçün ən yaxşı yol parlamentdir. Amma bu dəyişikliklər ki, qəbul olunsa, bizim parlamentin səlahiyyətləri xeyli dərəcədə azaldılır və parlamentin İndi Konstitusiyaya görə hökumətin belə bölgüsü var, qərar verici, icra edici, nəzarət edici. Və qərar verici orqan demək olar ki, səlahiyyətləri tam azaldır və prezidentin hətta parlamenti buraxmaq səlahiyyəti yaranır. Özdə hansı zaman buraxa bilir? Bilirsiniz ki, prezident baş nazir, nazirlər kabinetini, Konstitusiya Məhkəməsinin hakimlərini, Mərkəzi Bankın idarə heyətinin üzvlərini parlamentə təqdim edir və parlament bunu təsdiq edir. Əgər parlament bunu təsdiq etməsə və ya bir il ərzində hökumətə iki dəfə etimadsızlıq göstərsə, prezident parlamenti buraxa bilər. Yəni, bu çox absurd bir qaydadır. Bu, parlamentin səlahiyyətlərini azaltmaqdır və bu, demokratiyanın inkişafına da böyük bir zərbədir. Təsəvvür edin, ta ki, hökumət parlamentin qəbul etdiyi qərarları yerinə yetirə bilmir. Aqları yerinə yetirə bilmir və parlament buna etimadsızlıq göstərir. Ən doğru olardı ki, bu parlamentin etimadsızlıq göstərdiyi hökumət yenidən buraxılsın. Prezidentin səlahiyyəti var hökuməti yenidən formalaşdırmaq. Amma qanunu yerinə yetirməyən, səlahiyyətini yerinə yetirməyən, vəzifəsini icra etməyən orqan qalır, bu vəzifəsini icra etməyən orqana irad bildirən başqa bir orqan, özü də daha geniş belə deyək, imkanları, səlahiyyətləri və qanunvericilik
imkanları olan orqan buraxılır. Yəni bu başa düşülən deyil və bu ölkənin demokratik inkişafı üçün heç bir şey vəd etmir. Bu gün hakimiyyət təmsilçiləri konstitusiyaya edilən dəyişiklikləri və referendum keçirilməsini elə izah edirlər ki, ölkənin demokratik inkişafının üçün zərurətdən doğan bir məsələdir. Bəli, islahat kimi qələmə verənlər var. İslahat kimi qələmə verirlər, amma bu tamamilə bu islahatla və demokratiyanın daban-dabana ciddi olan bir məsələdir. Bu ölkədə, indi bilirsiniz ki, bu dəyişikliklərdə bir məsələ də var. Prezidentin səlahiyyət müddəti 5 ildən 7 ilə artırılır. Əvvəl 5 ildir, 7 ilə artırılır. Bu, mənim fikrimcə, biz dövlət Ümid Partiyası olaraq belə düşünürük ki, bu ölkədə durğunluq yaranacaq, dinamikliyi azalacaq. Bir misal deyim, bu günləri hökumət sosial evlər layihəsi həyata keçirmək istəyir. Mən bunu açıq bəyan edirəm ki, bu sosial evlər layihəsi Ümid Partiyasının ideyasıdır. Və Ümid Partiyasının prezidentliyə namizədi İqbal Azizli 2013-cü ildə bununla bağlı proqram tərtib edib və bu proqramdan çıxış edib. Biz bunun geniş təbliğatını aparmışıq. Bununla bağlı hökumətə də müraciət etmişik. Mən bunu misalı nəyə görə çəkirəm? Əgər 5 ildən bir prezident seçkiləri keçirəndə prezidentlik iddialı olan insanlar xalq qarşısına çıxır, təbliğat aparır, ideyalarını yayırlar, ölkənin idarə olunması, ölkənin inkişafı ilə bağlı proqramlarını ortalığa qoyurlar. Amma bu 7 ilə keçəndə bu müddət uzanılır və bu dinamikliyi aşağı salır. Və ikinci bir məsələ, dünya təcrübəsinə baxır. 7 il prezidentlik hansı ölkələrdə mövcuddursa, orada prezident yalnız bir dəfə seçilir. Amma bizim ölkədə... Rusiya istisna. Rusiya da 6 ildən birdir. Orada 2 il dalbadal seçilir. Yəni, orada uzun müddətli. Amma bizdə konstitusiya edilən dəyişikliklərlə bağlı, məsələn, 2009-cu ildə bu dəyişikliklər oldu. Əvvəl bizdə 2 dəfədən artıq seçilmək imkanına məhdudiyyət var idi. Amma 2009-cu ildə bu dəyişiklik oldu, bu dəyişikliyi aradan qaldırdı. Yəni, bu dəyişiklik varsa, prezidentin neçə dəfə seçilməsinə heç bir məhdudiyyət yoxdursa, bunun müddətinin 7 il olması qəbul edilməzdir. Əksinə, 4 ildən bir keçirilməsi daha məqbul olardı. Məsələn, dünyanın ən inkişaf etmiş ölkələrində, ABŞ, Amerika Birləşmiş Ştatlarında 4 ildən bir prezident seçkiləri keçirilir və 2 il müddətdən artıq seçilmək imkanı yoxdur. Və bu baxımdan biz bu referendumun keçirilməsinin heç bir zərurətdən ortalığa çıxdığı qənaətində deyilik. Əksinə, bu ölkənin inkişafına, ölkənin demokratik inkişafına böyük bir zərbə olacaq, ölkədə durğunluq yaradacaq ən başlıcası. Və bu, belə anladım ki, Ənvər bəy, bir referendum, yəni dəyişiklikləri, nəzərdə tutulan dəyişikliklər layihəsini geniş təhlil etmişsiniz öz aranızda. Amma maraqlısı budur. Niyə məhz aktiv boykot? Yəni, niyə bunun üstündə dayandınız? Yəni, siz də başqa təşəbbüs qrupu yarada bilərdiniz, siz də daha geniş fəaliyyətlə məşğul ola bilərdiniz, daha maarifləndirmə ilə insanların qabağına çıxa bilərdiniz və yaxud da ki, 40 minlik imza toplaya bilərdiniz. Nə çəkindirdi siz? Əslində, aktiv boykot dediyiniz kimi insanları maarifləndirmək, onlara bu referendum haqqında, bu təklif olunan maddələr haqqında bilgi vermək üçün daha məqbuldur. İndi təşəbbüs qrupu yaratmaq, 40 min imza toplamaq, bu prosedurları həyata keçirmək dövlət partiyanın işini bir ay məhdudlaşdıracaqdır. Çünki bu prosedurlar çox böyük prosedurlardır. Çünki əvvəlcə ilkin təşəbbüs qrupları yaradılmalıdır. Sonra həmin ilkin təşəbbüs qrupları birləşib bir respublika üzrə bir təşəbbüs qrupu yaratmalıdır və sonra bunların qeydiyyatdan keçməsi üçün 40 min imza toplanmalıdır və bu təxminən bir ay müddətinə həyata keçiriləcək və bütövlükdə biz bu prezident seçkilərində də iştirak etmişik, bu prosedurları çox gözəl bilirik, nə qədər enerji sərf olunduğunu bilirik, partiya üzvlərinin, fəallarının nə qədər məşğul olduğunu bilirik, amma biz burada əslində bunu bu vaxt itkisi kimi baxırıq. Aktiv boykot ən məqbul yol hesab etdik və bu, yenə deyirəm ki, siyasi partiyalar haqqında qanun bizə imkan verir. Aktiv boykot və biz bu referendum əleyhinə təbliğat aparmaq üçün ən aktiv boykot ən məqbul yol hesab etdik və ona görə də bunu qəbul etdik. Amma bir çoxları aktiv boykot və yaxud pasiv boykotu daha rahat yol hesab edirlər. Özlərini daha çox çətinə soxmağa, yəni bilirsiniz, bir neçə artıq təşəbbüs qrupları yaradılıb digər partiyalar və yaxud da ki, siyasi təşkilatlar tərəfindən. Yəni sizin belə bir yol seçməyinizə daha rahat yol kimi qələmə verənlər ola bilər. Buna nə deyirsiniz? Yox, indi yanaşmalar müxtəlif ola bilər. Hər kəsin öz mövqeyi, hər siyasi təşkilatın öz mövqeyi, fikri var. Amma daha rahat yol pasiv boykot idi. Heç bir məsələyə müdaxilə etmədən referendumda iştirak etməmək.
ən rahat yol budur. Biz ən rahat yolu seçməmişik. Əslində biz aktiv boykot. Çoxlar məşğuldur. İndi ola bilsin bəziləri passiv boykot yolunu seçirlər. Yəni ən rahat yol budur. Amma bizim siyasi təşkilat olaraq bir məsuliyyətimiz var cəmiyyət qarşısında. Bizdən gözləntilər var. Bizim üzvlərimizin gözləntiləri var. Yəni biz passiv boykotu, yəni ən asan yolu seçə bilməzdik. Biz dəfələrlə müzakirə etdik və o qərara gəldik ki, ən məqbul yol aktiv boykotdur. Bayaq dediyim kimi, bu təşəbbüs qrupunun yaradılmasına itirilən vaxtın əvəzinə burada üzvlərimiz fəal iştirak edib yerli şöbələrimizdə yığıncaqlar keçirib insanları daha çox maarifləndirmək. Yəni, vaxt baxımından biz daha çox burada iş görə bilərik, nəinki təşəbbüs qrupunu yaradıb qeydiyyatını keçirməklə bağlı. Və ona görə, yenə deyirəm ki, biz bunu dəfələrlə müzakirə etdik və müxtəlif fikirlər oldu və yekun qərar ondan ibarət oldu ki, biz aktiv boykot seçdik və bunu biz ən məqbul yol hesab etdik. Dediniz ki, digər partiyalarla da müzakirə etmişik və ən nəhayətli qərarımız bu olub, yəni ayrıca aktiv boykot yolunu seçmək. Amma digər partiyalardan, belə deyək, onlar təşəbbüs qrupları yaradanlar da var və yaxud da ki, hələ ki, belə deyək, səslərini çıxarmayanlar da və hələ ki, mövqelərini açıqlamayanlar da var. Niyə bu partiyalarla birgə iş görmək mümkün olmadı təşəbbüs qrupu yaradanlarla? Nəsə maneçilik vardı arada, əvvəlki illərin təcrübəsi vardı, ortalıqda o sizə mani oldu, yoxsa tamam başqa bir özünüz fərdi olaraq, partiya olaraq, fərdi olaraq bura getmək istədiniz? Bayaq dedim ki, bütün yanaşmalar müxtəlifdir. Hər bir siyasi təşkilatın mövqeyi, yanaşması müxtəlifdir. Ona görə biz digər partiyalarla müzakirə etmişik. Əsas məsələ birgə təşkilat qrupunu yaratmaq. Məsələn, 2009-cu ildə belə bir təcrübə var ki, bütün referendum əleyhinə olan siyasi təşkilatlar bir Respublika və Qarabağ uğrunda hərəkat, anti-referendum təşəbbüs qrupunda birləşmişdilər və biz də orada təmsil olunurduq. Səhv etmirəmsə, Respublikaçı. Yox, Respublikasına başqa bir siyasi təşkilat yaratmışdı. Amma hamının birləşdiyi Qarabağda Respublikada hərəkat idi. Mənim xatirimdə qalan iki təşəbbüs qrupu idi. İki təşəbbüs qrupu, bəli, bir Respublikası idi təşəbbüs qrupu, doğrudur. Bu yaradılmışdı. Yəni, ortaqda yəni, mani olan bir şey yoxdur. Amma fikir müxtəlifliyi, yəni görüşəndə də təşkilatlarla biri passiv boykotun tərəfdarı olur, biri aktiv boykotun tərəfdarı, biri ayrıca təşəbbüs qrupunun yaradılmasının tərəfdarı olur. Amma müzakirələr onun ətrafında aparılıb ki, vahid bir təşəbbüs, təşviqat qrupu yaradılsın və bu nəticəyə gəlinməyib. Yəni, deyirəm ki, bu təkcə bizdən asılı olan məsələ deyil. Yəni, biz bu alınmaq... Nə mani oldu? Bax, əsas məsələ mən budur. Mən onu tam təfəvvüratını bilmirəm, çünki mən o danışıqlarda iştirak etməmişəm. O danışıqlarda bizim partiyanın sədrimiz təmsil edib. Müzakirələr qapalı keçirilib, mətbuatda da açılamıyor. Ona görə nəyin mani olduğunu deyəmək, amma mənim qənaətim bundan ibarət ki, yəni fikir müxtəlifdir, yanaşma müxtəlifdir, yəni ciddi bir problem yoxdur burada. Digər partiyalara, təşəbbüs qrupu yaradan partiyalara hər hansı bir bu işdə yardım lazım olsa, Ümid Partiyası yardım edəcəkmi, yoxsa tamamilə çəkilib kənarda dayanacaq? Biz, bayaq deyim ki, biz aktiv iştirak edirik, yəni anti-referendum təlbatında iştirak edirik. Əgər təşəbbüs qrupu yaratmış partiyalar bununla bağlı hər hansı bir müraciətləri olsa, sözsüz ki, yenə deyirəm ki, biz partiyada bunu dəyərləndirəcəyik və qərar qəbul edəcəyik. Yəni, bu təkcə mənim mövqeyimdən asılı olan məsələ deyil və mən partiya adından burada çıxış edə bilmərəm. Amma partiya adından biz sizi dəvət etmişik, yəni bu da bu məsələdir. Yox, mən partiya adından burada qəbul olmuş qərarlar haqqında danışa bilirəm, çünki ona imkanım var. O səlahiyyətim var, onu danışa bilirəm. Amma qəbul olmamış qərarlar haqqında danışa bilmərəm. Yəni, onu partiya rəisi heyəti qərar qəbul etməlidir və partiya üzvləri də, rəhbərliyi də qəbul olmuş qərarlara tabirlər və onların icrasına çalışmalılar. Sözsüz ki, belə bir müraciət olunsa, partiya belə bir qərar qəbul etsə, yəqin ki, əlimizdən gələn edəcək. Belə fikirlər də var ki, hər şey boşunadır. Təşəbbüs qrupu yaratmaq da və yaxud da aktiv boykot yolu seçmək də və yaxud da ki, passiv boykot yolu seçmək də referendum olacaqsa, deməli, nəticə də istədikləri kim olacaq? Söhbət hakimiyyətinin istədiyi kim olacaq? Yəni, bu layihəni təklif edənlərin istədiyi kim olacaq? Yəni, buna zərurət olub-olmadığını cəmiyyətə bildirmədən belə bir qərar verilir və insanlar bundan sonra məlum olur ki, ölkədə referendum keçiriləcək. Yəni, bir çoxları deyirlər ki, əziyyət çəkmək boşunadır. Sözsüz bu qənaət var, tamamilə doğrudur, amma təkcə bu referendumla bağlı olan qənaət deyil. Bu parlament seçkilərində də ortaya çıxan qənaətdir, prezident seçkilərində də və bu qənaəti yaradan hakimiyyətin bütövlükdə seçkilərə yanaşmasıdır. Çox təəssüf ki, bizdə seçkilər azad, ədalətli keçirilmir və uzun müddətdə seçkidə iştirak edən, namizəd kimi iştirak edən, səsvermədə iştirak edən adamlar
tamamilə seçkilərin nəticələrinin ayrı cür ortaya çıxdığını görürlər və bu insanlarda ruh düşkünlüyü yaradır. Bu tamamilə doğru bir qənaətdir. Amma biz bu qənaətlə tam bölüşmürük. Yəni əgər belə bir qənaətlə bölüşsək, onda bir nəticə bütün insanlar öləcəklər. Onda heç bir fəaliyyət göstərməsinlər, öldükləri günü gözləsinlər. Və bütün Azərbaycanın demokratikləşməsini istəyən hər kəs və bu missiyanın üzərində götürən siyasi təşkilatlar öz ideyalar uğrunda mübarizə aparmalıdırlar. Son ana qədər mübarizə aparmalıdırlar. Yəni, mümkün olmasa belə də yenə mübarizə aparmalıdırlar. Yəni, bu qənaəti bəlkə də hakimiyyət formalaşdırır və bunu daha çox şayə kimi insanlar arasında yayır ki, insanlar daha passiv olsunlar. Çünki passiv insanı idarə etmək daha asandır. Amma biz bunun əksinə çalışırıq. Biz deyirik ki, insanlar aktiv olsunlar, öz hüquqlarını yaxşı bilsinlər, öz mənafelərini müdafiə etməyə bilsinlər, dövlət idarəçiliyində iştirak etməyə can atsınlar. İndi biz vətəndaş cəmiyyəti ifadəsini çox işlədirik və hakimiyyət nümayəndələri deyir ki, Azərbaycanda vətəndaş cəmiyyəti formalaşır. Əslində, vətəndaş cəmiyyəti nə deməkdir? Vətəndaş cəmiyyəti vətəndaşların dövlətin idarəçiliyində bilavasitə iştirakı deməkdir. Amma bugünləri vətəndaşların iştirakını dövlət idarəçiliyində məhdudlaşdırırlar. Bütün idarəçilik bir şəxsin əlində cəmləşdirir. Və biz bunun əleyhinəyik və yenə deyim, o qənaətlə, düzdür o qənaət var, amma biz o qənaətlə bölüşmürük. İmkanımız çatdıqla bunun əleyhinə tələbat var və hər kəsi aktiv olmağa, hər kəsi öz hüquqlarında mübarizə aparmağa çalışır. İndi bu hüquqlardan söhbət düşmüş, konstitusiyaya yenə əlavələr də, yəni əsas hüquq və azadlıqlarla bağlı əlavələrdə də bir təklif olunur, dəyişiklik. Hüquqdan sui-istifadə. Tamamilə yanlış bir təklifdir. Yanlış, yəni bu nəyə gətirib çıxaracaq? Bu aydın olmalıdır. Hüquqdan sui-istifadə kimlərə aid ola bilər? Bu təklifdə göstərilmir. Yazılır ki, hər kəs hüququndan sui-istifadəsi qadağandır. Adi bir vətəndaş öz hüququnu tələb edəndə hər hansı bir dövlət orqanı qarşısında, məmur qarşısında, ən çox hüquqları takip pozulur, polis orqanları qarşısında. Bu vətəndaşı ittiham edə bilərlər və qanunu ayrıca tövsiz edə bilərlər ki, siz hüquqlarınızdan sui-istifadə edirsiniz. Və bu vətəndaş da hüququnu tələb etməkdən çəkinər ki, məni burada ittiham edirlər ki, hüquqlarından sui-istifadə edirəm. Əslində, indi hakimiyyət yetkiləri təbliğ edirlər ki, bu demokratiyanın inkişafı, insan haqlarının qorunması, bugünləri mən Yeni Azərbaycan Partiyasının təmsilçilərinin birinin müsahibəsində oxudum ki, insan təklif olunan dəyişikliklərin böyük əksəriyyəti insan hüquq və azadlıqların müdafiəsindən bağlı. Əslində, yenə deyirəm ki, burada insan hüquq və azadlıqların müdafiəsinlə bağlı deyil, onların hüquqlarının məhdudlaşdırılması ilə bağlıdır. Yəni, buna görə də biz əleyhinəyik və təlimatımızı aparacaq. Referenduma çox az bir müddət qalıb. Zatən qərar verilməsindən sonra və Konstitusiya Məhkəməsinin qərarından sonra 2 ay müddətində, yəni sentyabrın 26-sında təyin olunub referendumun keçirilməsi. Çox az bir müddət qalıb və yay ayına təsadüf edir və biz cəmiyyətdə, o cümlədən siyasi partiyalarda bir aktivlik müşahidə etmirik. Nədəndir? Yəni, öz payınıza düşən hissəsinə cavab verin lütfən. Nədəndir? Bunun səbəbi nədir? Ümid Partiyası niyə siyasi aktivlik nümayiş etdirir? Sözsüz bu yay fəsli, bilirsiniz ki, həm də insanların əksəriyyətinin tətildə olan vaxtına təsadüf edir. Yəni, referendum seçilmə vaxtı da çox bir münasib bir vaxtı. Amma bu səbəb ola bilməz yəqin ki, əvvəldə. Yox, bəzi məsələlər var. Məsələn, referendum elan olunda bizim partiyanın rəhbərliyinin əksəriyyəti tətildə idi. O cümlədən mən də tətildə idim və ucqar bir kətdə rayondayım. Amma referendum haqqında qərar layihəsinin artıq prezidentin sərəncam işlərindən sonra qayıdıb gəldim. Və bizim icra aparatının rəhbəri, yəni partiyada ən fəal, aktiv iştirak edən şəxslərin biri hələ tətildədir, yəni ki, həftə sonu gələcək. Yəni, bu amil də təsir göstərir. Yəni, partiya rəhbərliyində və partiya... Amma ölkə əhəmiyyətli bir məsələ, yəni bu tətillər səbəb ola bilməz. Yəni, həmin anda yığışmaq, dərhal yığışmaq. Burada doğrudur, yəni bu müəyyən bir faiz təsir. Amma bütövlükdə ölkədə siyasi aktivlik zəifdir. Yəni, bu təkcə referendumla bağlı deyil. Yəni, hər hansı bir... Mən həmişə bu misalı çəkirəm. Məsələn, 88-ci ildə Topxanada ağızların qırılmasından bağlı bütün xalq küçələrə çıxdı, etiraz etdi. Hansı amma, ki, sayı 2 ağac idi, səhv etməyəcək. Bəli, ağaca görə. Amma bu qədər indi insan haqları tapdalanır, bu qədər bizim siyasi məhbuslarımız var. Ən başlıcası 20% torpaqlarımız işğal altında, 1 milyondan artıq məcburi köçkünlərimiz var. Amma insanlar bu hadisəyə artıq öyrəşiblər, biganələşiblər. Yəni, bu uzun illər aparılan siyasətin nəticəsidir. İnsanlar öz hüquqlarına, haqlarına biganə yanaşırlar. Burada siyasi partiyaların rolundan daha çox hakimiyyətin roludur. Yəni, hakimiyyəti
ölkədə doğru idarəçilik seçməyib. Və bu idarəçilik bizim ölkəmizi inkişafa aparmır. Və bizim ən böyük narahatlığımız bundan ibarətdir. Yəni insanlar, hətta siyasi partiyada birləşən insanlar belə aktiv fəaliyyət göstərə bilmirlər. Onun üçün mövcud şərait də yoxdur. İndi televiziyalar, indi biz internet televiziyalarının imkanlarından biz istifadə edirik. Və televiziyaların imkanlarını mən xəbərlərə hər gün baxıram, bütün televiziyalara baxıram və həftə yekun proqramlarına baxdım, bütün Azərbaycan kanallarına. Həftə ərzində baş verən hadisələr və prezidentin bütün sərəncamlarını sadaladılar. Filan rayona bu qədər yol çəkilməsindən, dövlət büdcəsindən pul ayrılıb, filan rayona bu qədər pul ayrılıb, kimlərsə təltif olunub. Amma prezidentin bir sərəncamı vardı, sentyabrın 26-sında referendum keçirilməsindən bağlı gün təyin olunur. Ondan bağlı bir televiziya məlumat vermədi. Yəni, bu bunu göstərir ki, hakimiyyət özü də referendumun geniş təbliğ olunmasının, insanlara daha çox məlumatlandırmasının tərəfdarı deyil. Və bu şəraiti də yaradan hakimiyyətdir. Burada siyasi partiyaların bir o qədər rolu yoxdur. Yəni, deyim ki, onların imkanları məhduddur. Əgər imkanları geniş olsaydı, yəqin ki, aktivlik daha çox müşahidə olunardı. Amma burada müəyyən faiz yay fəslinin olması düşürsə, amma ümumilikdə bu əsas səbəb deyil, bütövlükdə ölkədəki ictimai-siyasi vəziyyət və ölkədəki idarəçiliyin yaratdığı vəziyyətdir. Siyasi aktivliklə bağlı xeyli vaxt tələb edir ki, bunun haqqında biz geniş şəkildə danışaq və burada partiyaların rolu və partiyaların bir qədər də günahı barəsində də danışmaq mümkün. Mətbuatın da rolu var. Bəli, danışmaq mümkün olardı, mətbuatın da vəziyyəti göz qabağındadır, Ənvər bəy. Yəni geniş şəkildə bunu müzakirə etmək üçün geniş vaxt lazımdır bizə, amma çox təəssüf ki, vaxtımız məhdudlaşır. Mən təşəkkürümü bildirirəm gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Mən də sizə təşəkkür edirəm, məni dəvət etdiyiniz üçün və bu imkanı yaratdığınız üçün. Buyurun. Aktual veriş işini yekunlaşdırır. Qonağımız bugün Ümid Partiyasının sədrinin birinci müavini Ənvər Ağızadə idi. Biz referendum və Ümid Partiyasının bu işdə tutduğu yol barəsində danışırdıq. Növbət görüşlərə dək, salamat qalın.